İlk olaraq dekabr ayında Çinin Wuhan şəhərində ortaya çıxan koronavirusa yolxma ilə bağlı hallar 3 dəfə artıb. Koronavirus 2002-ci ildə Çində yayılmış SARS virusuna bənzəyir. Xatırladaq ki, SARS virusu 774 nəfərin ölümünə səbəb olmuşdu. Welcome Trust-dan doktor Josie Golding bununla bağlı bildirir ki, SARS yaddaşlarda dərin iz buraxıb və indiki qorxuların çoxu da məhz buradan irəli gəlir. Amma biz belə xəstəlik növlərinə mübarizə aparmağa daha çox hazırıq. Bəs virus məhz hardan gəlib? Yeni virusların ortaya çıxması mütəmadi prosesdir. Bəzi hallarda bir müddət gözə dəyməyən virus heyvanlardan insana ötürülə bilər. Nottingham Universitetinin viroloqu professor Jonathan Bol deyir ki, keçmişdə ortaya çıxan xəstəliklərin yayılmasına nəzər salsaq, yeni koronavirusun heyvanlardan insana keçməsini görərik. Məsələn, yarasalarda başlayan SARS palma pişiklərinə, onlardan isə insanlara keçdi. Virusa səbəb olan heyvanların saxlanıldığı yer, virusun yayılmağı başladığı ilk məkan aşkar edildikdən sonra problemin həlli xeyli asanlaşır. Koronavirus hadisələri Ohandakı Cənubi Çin dəniz toptan satış bazarı ilə əlaqələndirilir. Bəzi dəniz məməllərləri ağ balina kimi koronavirus daşıyıcısı ola bilər, lakin böyük bir ehtimalla virusun daşıyıcısı bu bazarda satılan toyuq, yarasa, dovşan və ya ilğan kimi vəhşi canlılardan biri olub. İndi isə hər kəsə sual yaranır. Bu xəstəlik niyə məhz Çində başladı? Bununla bağlı professor Bullhaus bildirir ki, virusun yayılması üçün Çində daha elverişli şərait mövcuddur. Buraya əhalinin sayı, sıxlığı və virusları daşıyan heyvanlarla insanların sıx təmasına aid etmək olar. İnsanları narahat edən sual isə virus insandan insana asanlıqla ötürülürmü? Bununla bağlı Çin rəsmiləri virusun insandan insana ötürülmədiyini dedilər. Amma bu cür halların yaraldığı artıq təsdiqlənib. Oxford Universitetinin professor Peter Horby deyir: "Gün kimi aydındır ki, virus insandan insana ötürülür. 2002-ci ildə özünü göstərən SARS virusu insanlar arasında asanlıqla yayılırdı. Lakin 2012-ci ildə yayılan MERS virusuna yoluxmaq üçün çox sıx təmasda olmaq lazım idi. Xatırladaq ki, MERS virusuna düşər olan 2494 xəstədən 858-i vəfat edib. Yeni virus ağciyərləri hədəf alır. Buna görə də onun daha çox öskürək və askırma yolu ilə yayıldığını demək olar. Bəzi insanların infeksiyaya daha həssas olub-olmadığını da müəyyən etmək vacibdir. Çin koronavirusunun əsas əlamətləri baş ağrısı, asqırma, öskürək, tənəffəslik, böyrək çatışmazlığıdır. Qızdırma ilə başlayan xəstəlik daha sonra quru öskürəklə müşayiət olunur. Bundan bir həftə sonra tənəffəslik əmələ gəlir və bəzi hallarda xəstələrin hospitalizasiyasına ehtiyac yarana bilər. Edinburq Universitetindən professor Mark Woolhouse bildirir ki, yeni bir koronavirusa rast gələndə simptomların nə qədər şiddətli olduğunu öyrənmək istəyirik. Simptomlar soyuqdəymə vaxtı yer alan simptomlardan daha şiddətli olur və bu narahat edicidir. Lakin onlar sars qədər ciddi deyil. Koronavirusa yoluxma riskini azaltmaq üçün əllərinizi sabunla və ya spirtlə təmizləyin. Öskürərkən və ya asqırarkən burun və ya ağzınızı salfet və ya qolunuzla tutun. Qrip simptomları olan insanlara yaxınlaşmayın. Ət və yumurtanı tam bişirin. Qoruyucu olmadan vəhşi və ev heyvanlarına toxunmayın. Bu günün xəbərlərinə görə Çində koronavirusa yolxanların sayı 9692 nəfərə, ölənlərin sayı isə 813-ə çatıb. Xəstəliyin episentri Wuhan şəhərində yerləşir, lakin Tayland, Yaponiya, Cənubi Koreya, Amerika Birləşmiş Ştatları, Şrilanka, Kanada, Kamboca, Hong Kong, Vietnam, Ərəb Əmirlikləri və bu kimi digər ölkələrdə də belə halların qeydə alındığı göstərilir. Xəstələrinin demək olar ki, hamısı Uhanə səfər edənlərdir. Virusların mütəmadi olaraq dəyişib inkişaf edəcəyini gözləmək olar. Ancaq bunun mümkün nəticələrini izah etmək daha çətindir. Həmçinin xəstəliyin simptomları da kəskinləşə bilər. Bunlar alimlərin diqqət mərkəzində qalan məsələlərdəndir. Virusa qarşı vaksin yoxdur. Buna görə də onu dayandırmaqın yeganə yolu erkən diaqnoz və xəstələrin təcrid olunmuş vəziyyətdə müalicəsidir. Xəstələrlə təmasda olan insanları nəzarət altında saxlayıb onların daimi monitorinqinə aparmaq yeni yoluxma hallarının qarşısını ala bilər. Əlavə olaraq kütləvi toplaşmalara və səyahətə məhdudiyyətlər qoyula bilər. Virusla əlaqədar Çinin Milli Səhiyyə Komissiyası bildirib ki, sakinlər Wuhan şəhərini tərk etməməlidir. Girişdə məhdudiyyətlər tətbiq olunmaqdadır. Yayılma riskini minimuma endirmək üçün xəstələr təcrid olunmuş vəziyyətdə müalicə edilir. Səyahət edənlərin temperaturunun yoxlanılması kimi bir sıra tədbirlər görülür. Dəniz məhsulları bazarı dezinfeksiya üçün bağlanılıb. Digər ölkələr də virusla mübarizə aparmağa çalışır. Məsələn, əksər Asiya ölkələri Uhandan gələn səhiyyə ilərin yoxlamalarını gücləndirib, Ümumdünya Səhiyyə Təşkilatının xəstəxanalara ünvanladığı xəbərdarlığında yolxu hallarının arta biləcəyi bildirilir. Sinqapur və Honqkonq Uhandan gələn sərnişinləri yoxlayır. Buna bənzər addımlar Amerika Birləşmiş Ştatları və Böyük Britaniyada da elan olub. Hərçənd ki, bu cür tədbirlərin effektivliyi ilə bağlı suallar mövcuddur. İnfeksiya baş verərsə, onun ilk simptomları özünü 5 gündən sonra göstərir və bu o deməkdir ki, xəstə özünü pis hiss edən həkim dünyanın bir başından, o biri başına mühənəsiz səyahət edə bilər. Azərbaycanda da koronavirus epidemiyasına qarşı qabaqlayıcı tədbirlər görülür. Bununla bağlı keçirilən müsahibədə qərarlar qəbul edilib. Sərhəd keçid məntəqələrində gücləndirilmiş iş rejiminə keçirilməsi. Çin Xalq Respublikasından xüsusilə epidemiya zonasından ölkəyə gələn bütün şəxslərin mütləq şəkildə ciddi tibbi müayinədən keçirilməsi və nəzarət altına alınması. Xüsusi riskli hesab olunan və virusun keçə biləcəyi ərzaq məhsullarının siyasətinin hazırlanması və ərzaq bazarında həmin məhsullara nəzarətin gücləndirilməsi. Səhiyyə ocaqlarında qaynar xətlərin yaradılması, virus və onunla mübarizə metodları haqqında əhali ilə maarifləndirmə işlərinin aparılması, vəziyyətlə bağlı əhaliyə mütəmadi məlumat verilməsi və sər bu kimi tədbirlərə aiddir. Çin Xalq Respublikası və Çin Xalq Respublikasının Azərbaycandakı səfirliyi ilə sıx əlaqə saxlanılır.